Şərqi Zəngəzur regionunun bərpa və tikintisi son 4 ilin əsas prioritetidir. Regionda irimiqyaslı quruculuq işləri həyata keçirilir. Görülən layihələr isə müasir standartlara uyğunluğu ilə fərqlənir. Rebuild Qarabağ sərgisi isə innovativ yeniliklərin təqdim edilməsi və Qarabağdakı quruculuğa cəlb edilməsi baxımından mühüm əhəmiyyətə malikdir. Dördüncüsü keçirilən sərgi həmçinin dövlət və özəl sektor tərəfdaşlığının inkişafı üçün mühüm biznes platforma hesab olunur. Növbəti mötəbər tədbirdə sizi salamlayırıq. Bilirik ki, hazırda Qarabağın ölkə iqtisadiyyatına reinteqrasiyası prioritet məsələlərdən biridir və belə bir məqamda Rebuild Qarabağ sərgisinin keçirilməsinin əhəmiyyəti nədən ibarətdir? Minnətdaram suala görə. Bu ilki tədbirdə Xəzər İnşaat Həftəsi çərçivəsində 3 sərgi keçirilir. Bunların arasında Rebuild Qarabağ, Baku Build və yol infrastrukturu sərgiləridir. 22 ölkədən 380-dən artıq şirkət və qurum iştirak edirlər. İşğaldan azad olan ərazilərə böyük qayıdışı təmin etmək üçün əlbəttə ki, öncə ərazilərin minalardan təmizlənməsi vacib məsələlərdən biridir və hazırda nə qədər ərazi minalardan təmizlənib? 2020-ci ilin noyabrından dərhal mina təmizləmə işləri başlanıldı və bugünə qədər də davam edir. Mina təmizləmə işləri işğaldan azad olmuş bütün rayonlarda aparılır. Deməli, bugünə qədər 167 min hektardan çox ərazi minalardan və partlanmış hərbi sursatlardan təmizlənmişdir və 160 mindən çox mina və partlanmış hərbi sursat aşkar edilərək zərərsizləşdirilmişdir. Başlayaq ki, hazırda Laçın şəhərində icrası davam edən layihələr vəziyyəti nə yerdədir və planlanan işlər hansı müddətə başa çatacaq? Hal-hazırda Laçın rayonuna 3000-dən çox əhali köçürülüb artıq. Və bugünkü günə 626 fərdi ev tikilib və 9 çox mənzilli bina, 138 mənzildən ibarət olan 9 çox mənzilli bina tikilib və artıq əhalinin istismarına verilib. Həmçinin 87 qeyri yaşayış sahələrində olan binalar tikilib, sakinlərin istifadəsini dahi verilib və bizim öndə görüləsi işlərimizlə bağlı demək istəyirəm ki, hal-hazırda artıq 9 kəndin və qəsəbənin icrasını başlamaq üçün layihələndirmələrinin müqavilləri bağlanmışdır və layihələndirmə istiqamətində işlər davam etdirilir, gedir. Bu ilin sonuna qədər Qorçu qəsəbəsinin tikintisinə, Şaquri planlama və söküntü işlərinin tikintisinə başlamağı biz planlayırıq. Yaz aylarına yaxın isə, düşünürəm ki, mart ayına təsadüf edəcək, həmin kəndin tikinti quraşdırma işləri başlanacaqdır. Hazırda Qubadlı, Zəngilan və Cəbrayıl rayonlarında bərpa və tikinti işləri ilə bağlı gedişat necədir? İlk öncə onu qeyd edim ki, hal-hazırda Cəbrayıl rayonunun Horoğlu kəndində 334 fərdi yaşayış evindən ibarət kəndin tikintisi davam edir. Kənddə fərdi yaşayış evlərinə paralel olaraq digər sosial infrastruktur layihələri də həyata keçirilir. Məktəb, baxça və digər sosial obyektlərin də tikintisi aparılır. Və mən əsasən Qubadlı rayonundan danışmaq istəyərdim. Qubadlı rayonunun Mahruzlu və Zilanlı kəndlərində hal-hazırda aktiv tikinti işləri aparılır.
və eyni zamanda Qubadlı rayonunun Xanlıq kəndində də artıq şaquli planlama işlərini yekunlaşdırmaq üzrəyik və tezliklə fərdi yaşayış evlərinin tikintisi başlanılacaq. Və onu da qeyd edim ki, Qubadlı rayonunun Qubadlı şəhərində yaşayış komplekslərinin və inzibati binanın da layihələndirmə işləri gedir və tezliklə tikinti işlərinə şəhərin özündə də başlayacaq. Gördük. Qarabağın ölkə iqtisadiyyatına reinteqrasiyası hazırda prioritet məsələlərdən biridir və həmin regionda iqtisadi zonaların, sənaye parklarının yaradılması da aktualdır və bu istiqamətdə hansı işlər görülür? Salam, hər vaxtınız xeyir, xoş gördük sizlərdə. Tamamilə doğru buyurursunuz ki, iqtisadi zonların inkişafı agentliyi işğaldan azad edilmiş ərazilərin iqtisadiyyatının bərpa olunması və onun ölkə iqtisadiyyatına reinteqrasiya olunmasında mühüm rol oynayır. Bildiyiniz kimi, agentlik olaraq artıq Rebuild Qarabağ sərgisində 4-cü dəfədir ki, iştirak edirik. Burada da əsas prioritetimiz bizim sahibkarlara işğaldan azad edilmiş ərazilərdə yaradılmış mümkün şəraiti, onlar üçün yaradılmış sənaye parkları və oradakı güzəştlər haqqında məlumatların tam dolğun ötürülməsidir. Sərginin iş proqramı da çox genişdir. Gördüyünüz kimi elə hal-hazırda bizdə burada daimi masalar, prezentasiyalar, təqdimatlar keçirilir və əsas da hədəf xaricdən gələn bizim qonaqlarımız, iştirakçılarımız öz yeni texnologiyalarını yerli iş adamlarına və dövlət qurumlarına təqdim etməkdir. Və əlbəttə ki, bu sərgi bunun üçün gözəl platformadır. Burada müəyyən bir zamanda, müəyyən bir məkanda lazım olan insanları biz toplamışıq. Orada müxtəlif rəqəmləri görürük və istəyərdik ki, o rəqəmlər barədə daha ətraflı məlumat verəsiniz. Bildiyiniz kimi, mina təmizləmə fəaliyyətində bir sıra qurumlar cəlb edilib. Ümumi səylərin nəticəsində bayaq qeyd etdiyim kimi 167 min hektardan çox ərazi minalardan və patlamış hərbi sursatlardan təmizlənmişdir. Təəssüflər olsun ki, mina qurbanlarının sayı artmaqda davam edir, amma burada siz nəzər salsanız görərsiniz ki, mina hadisələrinin dinamikası azalma istiqamətindədir. Əgər 21-ci ildə 123 mina qurbanı olmuşdursa, 23-cü ildə bu rəqəm 59 oldu və 24-cü ilin bugünlədək 40 nəfər mina qurbanı olmuşdur. Bu xəritədə deməli, mina hadisələri olan yerlər işarələnib və bu xəritədən görmək olar ki, mina hadisələri tək keçmiş təmas xəttində deyil, təmas xəttindən irəlidə olan ərazilərdə də baş verir. Kəndi haqqında danışmağa başladığımız üçün aeroportu vurgulanmaq istəyirəm. Artıq Qorçu qəsəbəsində yeni beynəlxalq 200 sakinə xidmət göstərə biləcək beynəlxalq aeroportun tikintisi davam etdirilir və hətta bitmək üzərlədir. Bu ilin sonuna qədər gələn ilin əvvəllərində aeroportu düşünəm ki, istifadəyə verilməsi mümkün olacaqdır. Hal-hazırda Laçın rayonu ilə Kəlbəcər rayonu arasında böyük magistral avtomobil yolunun çəkintisi davam edir, tikintisi gedir. Həmin yol da aeroportun yaxınlığından keçdiyi üçün eyni zamanda Laçın və Kəlbəcər arasında gediş-gəlişin də rahatlığı mümkün olacaq. Yəni, gediş-gəliş daha rahat olacaqdır, belə demək, qurulamaq istərdim.
Bundan başqa bizim növbəti ildə tikintisinə başladığımız daha digər kəndlərin adlarını çəkmək istəyirəm sizə. Bura daxildir Şəlbə kəndi, Ərikli, Pircəhan, Kürtacı. Həmçinin Laçın şəhərinin ikinci fazası üzrə birinci mərhələnin tikintisi 275 fərdi yaşayış evi. Digər məhəllələr layihəmiz dediyimiz Laçının içində Laçın şəhərinə aid olan məhəllələr layihəmiz var. Hansında ki 23 çox mənzilli binaların tikintisi planlaşdırılır. Hazırda 3 rayon üzrə nə qədər əhali məskunlaşıb? Hal-hazırda əsasən bizim ərazidə Ağalı kəndində bilirsiniz ki, artıq həyat var və onu paralel olaraq keçən ay sonlarında, sentyabr ayının sonlarında və oktyabr ayının əvvəlində artıq Cəbrayıl şəhərinə də köç oldu. Hal-hazırda həm Cəbrayıl şəhərində və Ağalı kəndində yaşayış var və tezliklə digər kəndlərimizdə də ümid edirik ki, tezliklə artıq keçmiş məcburi keçkinlərimiz geri dönəcək. Çox qısa zaman keçməyinə baxmayaraq, artıq 46 sahibkarlıq subyekti bu iki sənaye parkında qeydiyyatdan keçmişdi. Onlardan 9-u hətta fəaliyyətə başlamışdı. Kifayət qədər uğurla da fəaliyyətlərini davam etdirirlər. Hətta bir neçəsinin artıq ixrac məqsədinə sifarişlər də vardır. Ümumilikdə bu iki sənaye parkına artıq qeydiyyata alınmış sahibkarlıq subyektlərində nəzərdə tutulan investisiya 400 milyona yaxındır. Bunlardan artıq 120 milyona yaxını faktiki olaraq investisiya qoyulub. 4000-dən yeni iş yeri açılması nəzərdə tutulur ki, bunlardan da artıq 500-ə yaxın iş yeri təmin olunmuşdur. Artıq insanlar miqrasiya olunub həmin bölgələrə. Və ümumilikdə yaradılmış sənaye parklarında agentlik tərəfindən, dövlət tərəfindən bir sıra güzəştlər verilir ki, bunlar da sahibkarlar üçün onların layihələrini icra eləməsi üçün çox əlverişli şərait yaradır. Onların həm vaxtının, həm maliyyə vəsaitlərinin qənaət olunmasını gətirib çıxardır. Belə ki, istənilən sahibkarlıq subyekti rezident kimi qeydiyyata alındığı tarixdən etibarən 10 il müddətinə həm mənfəət vergisindən, həm torpaq və əmlak vergisindən azad olunur. Eyni zamanda istehsal xəttini qurmaq məqsədi ilə ölkəyə idxal etdikləri texnologiya, texnika, avadanlıq bunların hamısı üçün həm gömrük idxal rüsumlarından, həm ƏDV-dən azad olunur. Müəyyən bir vaxtdan sonra biz düşünürük ki, əlbəttə ki, bu sərgini gələcəkdə hədəfimiz odur ki, Qarabağda təşkil etmək. Qeyd etdiyiniz kimi, hazırda dördüncüsü keçirilən sərginin ötən sərgilərdən fərqi nədir? Bizim əsas məqsədimiz insanları canlı görüşdürmək bir-biri ilə. Amma əlbəttə ki, sərgilərdə son texnologiyalar, son nailiyyətlər nümayiş olunur və əlbəttə ki, əsas da fərq ondan ibarətdir ki, şirkətlər keçən ildən fərqli olaraq bu bir il ərzində hansı yeniliklər çıxıb, tətbiq olunur, həmin o texnologiyalar haqqında maraqlı olan qurumlar və strukturlar şirkətlərə həmin o yenilikləri təqdim etməkdir.
Bu sərgidə iştirak etdiyimiz üçün şadıq. Biz Azərbaycan bazarında fəal iştirak edirik. Qarabağın quruculuğunda bizim məhsullardan istifadə olunur. Biz bilirik ki, Azərbaycan dövləti Qarabağa böyük investisiya yatırır. Biz də bu quruculuğa tövbə vermək arzusundayıq. Biz əməkdaşlığımızı genişləndiririk. Bilirik ki, Qarabağ çiçəklənəcək. Mümkün olacağı təqdirdə Qarabağda ticaret evi açmağa hazırıq. Bundan da biz fəaliyyətimizi daha da aktivləşdirəcəyik. İlk dəfədir sərgidə iştirak edirik. Özbəkistan təmsilçisi kimi burada əməkdaşlıq müqaviləsimizi aladıq. Bundan sonra sərgilərdə daim iştirak edəcəyik. Burada biz, tutaq ki, Ağdam rayonuna nəzər salsaq, görərsiniz ki, deməli, Ağdam rayonu üzrə bugünə dək 32 min hektardan çox ərazi artıq təmizlənmişdir. Yəni, bilirsiniz ki, Ağdam rayonunun bir hissəsi işğal altında olmamışdır, amma işğal altında olan ərazidə 32 min hektardan çox ərazi minavparklanmış hərbi sursatlardan təmizlənmişdir. Bilirsiniz ki, Ağdam rayonundan keçmiş təmas xətti də keçirdi və amma bizim ora böyük qayıdış proqramına uyğun insanların köçməsi nəzərdə tutulan yaşayış məntəqələrinin böyük hissəsi artıq təmizlənmişdir və orada tikinti işləri gedir. Cəbrayıl rayonunda olan vəziyyətdir. Cəbrayıl rayonu üzrə 37 min hektardan çox ərazi minalardan və patlamış hərbi sursatlardan təmizlənmişdir. Bütün rayonlarda iş gedir. Tapşırıqlara uyğun olaraq, planlara uyğun olaraq fəaliyyətimizi davam edəcək. Heydər Əliyev prospekti turistik zona kimi. Yəni, Heydər Əliyev prospektində solunda və sağında teatrlar, amfiteatrlar, ondan başqa kofe şoplar, magazinlər, bu tipli turistlər üçün gəlib rahat şəkildə gəzintisini bir növ park tipli olacaq. Eyni zamanda Heydər Əliyev prospektinin mərkəzində elektrik tramvay xəttinin çəkintisi də nəzərdə tutulub. Funiklor tipli, yəni park daxili insanların, turistlərin hərəkət eləməsi üçün, yəni mənzərənin seyr etməsi üçün tramvaydan istifadə edəcək. Bundan da başqa Laçın rayonunun şəhərinin aşağı hissəsindən keçən Həkəri çayının qırağında bulvar zonası yaradıldığı üçün, eyni zamanda restoranlar və əyləncə mərkəzləri orada daxil olduğu üçün Heydər Əliyev küçəsindən Həkəri çayına qədər hərəkət edən kanat xəttinin çəkintisi də planlaşdırılır və bu kanat xətti imkan verəcək ki, insanlar Heydər Əliyev prospektindən birbaşa Həkəri çayın kənarına və geri qayıtmaqda daha rahat, yəni hərəkət edə bilsinlər. Laçında tikinti prosesində innovativ yeniliklərdən nə dərəcədə istifadə olunur? Sus və Bəylik kəndlərində fərdi yaşayış evlərinin damlarında günəş panellərinin, solar günəş panellərindən istifadə edir. Həmçinin küçə işıqlandırmasında biz günəş panellərini istifadə edirik ki, bu da enerjinin qənaətinə, eyni zamanda karbon qazının havaya atılmasına belə deyim, kömək edirik ki, karbon qazı daha az miqdarda havaya atılsın. Hazırda icrada olan layihələrin bitmə müddəti hansı müddətə planlaşdırılır? Məsələn, aktiv layihələrdən söhbət gedir. Aktiv layihələrdən biz planlayırıq Zəngilan şəhərində olan yaşayış kompleksini növbəti ildə artıq təhvil verək və paralel olaraq Zəngilan rayonunda olan Cahangirbəyli kəndinin də və Cahangirbəyli və Məmmədbəyli kəndlərinin də tikintisi növbəti ildə artıq yekunlaşacaqdır və Horovlu kəndini artıq mən sizə qeyd etdim və Qubadlı rayonunun Mahruzu və Zilanlı kəndlərində tikintisi növbəti ildə artıq yekunlaşacaq.
plug and play sistemi ilə, yəni qoşul və işə başla sistemi ilə istənilən sahibkar artıq qoşula bilər və parkda olan infrastrukturdan istifadə etməyə başlaya bilər. Sırf bu iki sənaye parkında, işğaldan azad edilmiş sənaye parklarında rezidentlər və qeyri-rezidentlər həmçinin ümumilikdə işğaldan azad edilmiş ərazilərdə sahibkarlar üçün nəzərdə tutulan əlavə güzəşlərdən də yararlana bilər. Belə ki, burada kommunal xərclərinə 20% cashback maliyyə dəstəyi mövcuddur. Eyni zamanda daha da sərfəli şərtlərlə subsidiya və bank garantiyası, dövlət bank garantiyası mexanizmi ilə kreditlər mümkündür. Daha sonra burada sosial sığorta ödənişləri dövlət tərəfindən subsidiyalaşdırılır. Bu subsidiyalaşma xüsusi bir qrafiklə baş verir. Belə ki, ilk 3 il ərzində sahibkar işə götürdükləri əməkdaşlarına görə heç bir sosial sığorta ayırması ödəmir. Bunu dövlət tamamilə 100% subsidiyalaşdırılır. Sonrakı hər 3 ildən bir isə bu vəsaitin, bu məbləğin 20%-i sahibkara dönmüş olur. Bundan əlavə, dividend vergisi tamamilə sıfırdır işğaldan azad edilmiş ərazilərdə, o cümlədən Ağdam Sənaye Parkı və Cəbrayıl rayonunda yerləşən Araz Vadisi İqtisadi Zonası Sənaye Parkında. Həmçinin xüsusilə xarici investorlar üçün, xarici sahibkarlar üçün maraqlı olan kapitalın repatriasiyası da tamamilə asanlaşdırılmış mexanizm üzrə baş verir və burada da vergi 0%-dir. Rebuild Qarabağ sərgisi quruculuq işlərinə innovativ yeniliklərdən yanaşı yeni tərəfdaşlar qazandırmaq baxımından da əhəmiyyətlidir.